Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün avqustun 13-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ölkədə səfərdə olan Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'ı, Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Ordu Generalı Yaşar Güləri, Türkiyə Respublikasının Quru Qoşunları Komandanı Ordu Generalı Ümit Dündarı, Türkiyə Respublikasının Hərbi Hava Qüvvələri Komandanı Ordu Generalı Hakan Küçük Aküzü, Türkiyə Respublikasının Hərbi Dəniz Qüvvələri Komandanı Donanma Admiralı Adnan Özbalı və Hərbi Nümayəndə Heyətinin digər üzvlərini qəbul edib. Görüşdə Türkiyə Respublikasının Azərbaycan Respublikasındakı səfiri Erkan Özaral da iştirak edib. Melarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Rafiq Aslanovun oğlunun avtomobil kolleksiyası üzə çıxıb. Bu barədə isə məlumatı araşdırmaçı jurnalist Cavanşir Həsənli paylaşıb. Belə ki, kolleksiyada Bentley, Range Rover, Mercedes S-Class, C-Class, E-Class da daxil olmaqla xeyli sayda avtomobil var. Nömrələrindən asla olmayaraq fotolardakı avtomobillər eyni kolleksiyadandır deyə Cavanşir Həsənli qeyd edib. Onu da xatırladaq ki, son dövrlər Azərbaycanda yaranmış su problemi Melarasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin fəaliyyətini gündəmə gətirib. Problemlər bu sahəyə ayrılan vəsaitin təyinatı üzrə xərclənmədiyini göstərir. Hətta dövlət başçısı ötən ay su təsərrüfatının vəziyyətinə dair keçirdiyi video konfransda bunları qeyd etmişdi. Stat: Əgər dəhşətli dərəcədə bu itkilər olmasaydı, biz mövcud su resursları ilə özümüzü tam təmin edə bilərdik. İndi bu məsələlər araşdırılır, bəzi hallarda itkilər 40%-dir və 50%-ə çatır. Bu, dözülməz haldır. Statın sonu. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən sui-istifadə edib, dövlətin qanunla qorunan mənafilərini mühüm zərər vuran əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətindən başlanmış cinayət işi üzrə Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin müdiri, Nazirliyin Tender Komissiyasının sədri Fərhad Mollazadə, Konsulluq İdarəsinin rəisi Faiq Bağrov və digərləri vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, rüşvət alma faktlarına görə cinayət məsuliyyətinə cəlb edilərək, barələrində məhkəmənin qərarları əsasında həbs qət imkan tədbirləri seçilib. Dövlət Təhlükəsizliyi Xidmətindən verilən məlumata görə davam edən cinayət işi üzrə həyata keçirilən istintaq əməliyyat tədbirləri zamanı Xarici İşlər Nazirliyinin fəaliyyət istiqamətləri üzrə ayrılan dövlət büdcə vəsaitlərinin mənimsənilməsi ilə bağlı yeni məlumatlar əldə edilmiş, toplanmış materiallar əsasında müvafiq qərarla kompleks maliyyə təsərrüfat fəaliyyəti üzrə yoxlama təyin edilmişdi. Maliyyə yoxlamaları zamanı Azərbaycan Respublikasının Serbiya Respublikasında, Montenegroda, Bosniya və Hersegovinadakı səfir Eldar Əsənov tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən edilmişdi. Aparılan istintaq çərçivəsində Eldar Əsənov şübhəli şəxs qismində tutulmuşdu. Hazırda isə cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsi əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində Daxili İşlər Nazirinin sabiq müavini Əsgər Ələkbərovun qohumu saxlanılıb. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumat da bildirilir ki, Abşeron rayonu ərazisində keçirilən əməliyyat zamanı Ramin Ələkbərov, Əbdül Umarov, Səfər Ələkbərli və Orxan Mehdiyev tutulub. Ramin Ələkbərov isə sabiq nazir müavininin qardaş oğludur. Ramin Ələkbərovun üzərindən şəxsi axtarış aparılan zaman 5 qrama yaxın, onun idarə etdiyi avtomobildən isə 10 kilogramdan artıq narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Onun avtomobilində sərnişin kimi olan adları sadalanan digər şəxslərdən də narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Ramin Ələkbərovun Bakıxanov qəsəbəsində yerləşən evindən əlavə 495 qram psixotrop maddə, metafetamin və 501 qram heroin aşkar edilib. Faktla bağlı cinayət işi açılıb. Qeyd edək ki, polis general-leytenant Əsgər Ələkbərov 1995-2014-cü illərdə Daxili İşlər Nazirinin müavini vəzifəsində çalışıb. Amerika Birləşmiş Ştatları Konqresinin bir neçə üzvü rəsmi Ankaranın Rusiyadan S-400 Zenit raket sistemlərini almasını cavab olaraq 2 il müddətinə rəsmi Vaşinqtonun Türkiyə silah satışını nəzərdə tutan böyük razılaşmanı blokluyub.
Bu barədə isə Amerika Birləşmiş Ştatlarında dərc edilən Defense News nəşri məlumat verib. Dondurulan müqavilələrin sayı dəqiq bilinməsə də onların arasında azı ikisinin böyük saziş olduğu qeyd olunur. Defense News yazır ki, Amerika Birləşmiş Ştatları 40 ildən çoxdur ki, Türkiyəyə qarşı oxşar qadağalar tətbiq etməyib. Qeyd edək ki, sonuncu dəfə 1975-ci ildə Türkiyə ordusu Kipr'ə hücum etdikdən sonra Washington Ankara'ya silah satışını 3 il müddətində dayandırmışdı. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.